Avropa dövlətlərinin Rusiya, Belarus və Çinə qarşı hibrid hücumları 3-cü dünya müharibəsinə gətirib çıxara bilər. Bunu Sky News Arabiyaya müsahibəsi zamanı Belarus prezidenti Aleksandr Lukaşenko bəyan edib. O bildirib ki, Qərb dövlətlərinin Belarusun daxili işlərinə qarışması, ölkədə çevrilişə cəhd etməsi əvvəl-axır qlobal miqyaslı müharibə ilə nəticələnəcək. Savaşın başlıca icraçıları isə Belarus, Rusiya və Çin olacaq. Prezident əlavə edib ki, Avropa dövlətlərini ittiham edərkən o sadə Avropa ları deyil, ağılsız siyasətçiləri nəzərdə tutur və günahı onlarda görür. Dövlət başçısı Avropa dövlətlərini ABŞ-ın müstəmləkəsi adlandırıb və onların rəsmi Vaşinqtonun yürütdüyü siyasətin girovuna çevrildiyini bildirib. Если они есть, положите их на стол. Если такие факты будут, мы извинимся перед всем миром за подобные деяния. Но до сих пор таких фактов никто не представил.